Fransız gitaraçı Fligan və tərzən İsmail Zülfiqarovun hazırladıqları bu instrumental caz konsert artıq üçüncü dəfədir ki, reallaşır. Biz Fransanın Azərbaycandakı səfirliyi və Fransız institutu olaraq bu layihəni dəstəkləyirik. Və mən çox sevinirəm ki, bir fransız musiqiçisi Azərbaycan musiqisi ilə maraqlanır və məhz belə bir layihə əsasında Azərbaycan musiqisi Fransada tanınır. Dörd il bundan əvvəl birinci dəfə Fransa səfirliyinin dəvətli ilə öz qrupumla bura gələcəkdim, amma qrupumu gətirə bilmədim. Bu səbəbdən mən azərbaycanlı musiqiçilərlə işləməli oldum. Bu zaman mən həm azərbaycanlıları, həm də tar musiqi aləti ilə tanış oldum. Tanış olduğum musiqiçilərdən biri də İsmail Zülfiqarovdur. Biz belə qərara gəldik ki, hər iki ölkənin musiqilərini sintez edək. Bu bizim artıq üçüncü konsertimizdir. Səfirliyin nümayəndəsi belə layihələrin Fransa-Azərbaycan əməkdaşlığına müsbət təsir etdiyini xüsusi vurguladı. Aynur Kazımova, Orxan Hüseynzadə, Baku TV.